Salam, hörmətli kanal 13 izləyiciləri. Bugün sizinlə növbəti görüşə gəlmişik və bir müddət fasilədən sonra ölkədə baş verən hadisələri dəyərləndirmək istəyirəm. Eyni zamanda bu hadisələrin yaranma səbəblərini sizinlə müzakirə etmək istəyirəm. Ötən müddət ərzində bir neçə maraqlı hadisə baş verib. O hadisələrdən birincisi, deputatın ailə üzvlərinin Lerik rayonunda fəaliyyət göstərən istirahət mərkəzində dövlət nümayəndələrinə, vergi orqanının nümayəndələrinə göstərdiyi müqavimətdir və bu hadisənin yaranma səbəbi və nəyə görə Azərbaycanda belə hadisələr baş verir sualına cavab tapmaqdır. Və bu müddət ərzində bəzi araşdırmalarımız olub, nəyə görə Azərbaycanda əhalinin vəziyyəti, sosial vəziyyəti, maliyyə vəziyyəti, iqtisadi durumu, ümumilikdə Azərbaycanda iqtisadiyyatın strukturu və nəyə görə güzaramızın belə ağır olması səbəblərinin bəzi detallarına toxunmaq istəyirəm. Eyni zamanda son günlər hakim partiyanın verdiyi yeni qərar maraqlı qərardır. Yəni, bütün üst qat məmurlara, üst qat funksionerlərə, partiya funksionerlərinə sosial şəbəkələrdə fəaliyyət göstərin kimi bir tapşırıq gəlib və bu səbəbdən bir sıra Yeni Azərbaycan Partiyasının yönləndiriciləri fəal surətdə bu prosesə qoşulublar. Təbii ki, bu hadisələrin hamısının bir-birinə üzvə bağlılığı var, ayrı-ayrı məsələlər kimi görsənsə də, ancaq bu məsələlər bilavasitə bir-birinə bağlı məsələlərdir. Qaydaq əvvəl toxunduğumuz məsələyə deputat İqbal Məmmədovun qohumlarının qaldırdığı məsələ, dövlət orqanları ilə mübahisə, polisə müqavimət və bu hadisənin kökləri barədə danışmaq istəyirəm. Nəyə görə ölkədə belə hadisələr baş verir, nəyə görə dövlət məmuruna, daha doğrusu millət vəkilinə, çünki dövlət məmuru ilə millət vəkili arasında hal-hazırda bərabəri iş arası var, çünki onlar da məmurlar kimi parlamentə təyin edilirlər, onlar qanunlara məhəl qoymadan adi biznesmen kimi iqtisadi fəaliyyətdə mövcuddurlar, biznes fəaliyyətində mövcuddurlar, dövlət büdcəsinə qiymət verməli olduqları halda, müxtəlif qanunların qəbul edilməsində iştirak etməli olduğu halda bu adamlar bilavasitə iqtisadi fəaliyyətin subyektidirlər və bir növ həm qanunverici orqanda təmsil olunmaqdan, həm ölkənin icra qurumlarında iştirak edərək, yəni biznesində iştirak edərək, onun büdcəsinin formalaşmasında və digər bu kimi iqtisadi subyektlərə xas olan hərəkətlərin edilməsində rol alırlar. Təbii ki, bu bizim qanunlarımıza ziddir, ancaq Azərbaycan sayağı təcrübədən əsas götürəriksə, Azərbaycanda bütövlükdə iqtisadiyyat məmur ordusuna, o cümlədən deputatlara da məxsusdur və Azərbaycanda mövcud olan iqtisadi struktur, onun yönləndirilməsi, iqtisadiyyata nəzarət bilavasitə hökumət nümayəndələri tərəfindən həyata keçirilir. Ancaq həm bizim qanunvericiliyimiz, həm iqtisadi məntiq onu deyir ki, bu dövlətdə olan şəxslərin, büdcəyə sərəncam verən şəxslərin müxtəlif qanunların qəbul olunmasında, o cümlədən biznesin yönləndirilməsində iştirakçı olan qanunların, o proseslərin tənzimlənməsini həyata keçirən qanunların qəbulunda iştirak edən şəxslərin biznesdə olması qəti qadağandır, həm onu məntiq deyir, həm də bunu bizim qanunvericiliyimiz təsbit edir. Buna baxmayaraq, ötən həftələr Azərbaycan İctimaiyyəti deputatlardan birinin növbəti dəfə deputatın biznes fəaliyyətində məşğul olması halı ilə üzləşdik və bu halın Azərbaycan parlamenti üçün xarakterik olduğu qənaətindir və hamı bilir ki, Azərbaycanda spikerdən başlamış digər parlament üzvləri də, hətta parlamentin aparatında olan şəxslərin də müxtəlif biznes fəaliyyətləri var, onların müəssisələri var, onların obyektləri mövcuddur və onların himayəsi altında fəaliyyət göstərən bu obyektlər Azərbaycanda iqtisadiyyata nəzarət eləyir və bir növ Azərbaycanda iqtisadi monopoliyanı da o cümlədən əldə saxlamağa çalışır. Siz bilirsiniz ki, bir qədər əvvəl parlamentin sədri haqqında da, onun xarici biznes haqqında da məlumatlar işıq üzü görmüşdü, amma Azərbaycan qaydalarına uyğun olaraq bu parlamentin spikeri də
millət vəkilləri kimi bu haqda ictimaiyyətə heç bir hesabat vermədilər, heç bir məlumat vermədilər, nə təksib, nə təksistik faktlarının şahidi olmadı. Ona görə də İqbal Məmmədovun bütövlükdə mövcud normalardan kənara çıxma halı kimi qiymətləndirilməsi mən yanlış hesab edirəm. İqbal Məmmədov da Azərbaycan parlamentinin üzvləri kimi, digər üzvləri kimi normal qəbul olunan, mən dırnaq içərisində işlədirəm bu ifadəni, biznes fəaliyyəti ilə məşğuldur və hamı bilir ki, Azərbaycanda İqbal Məmmədov SOKAR prezidenti Rövnəq Abdullayevin həm tələbə, həm də iş yoldaşıdır, biznes ortağıdır, biznes şərikidir və hamı bilir ki, parlamentə düşülməsində də İqbal Məmmədovun biznes fəaliyyətinin çiçəklənməsində də onun Relax şirkətinin, Relax istirahət mərkəzində fəaliyyətində bu və yaxud digər formada Rövnəq Abdullayevin iştirakı var. Çünki mətbuat yazır ki, Rövnəq Abdullayevin rəhbəri elədiyi SOKAR şirkətinin əməkdaşları məhz Relax şirkətində istirahət edirlərmiş. Bu şirkətdən, yəni SOKAR-dan Relax-ın hesabına vəsait köçürülmüş. Bu istirahətin formasının necə həyata keçirməsi, onların iqtisadi əməliyyatlarının necə baş verməsini, təbii ki, bunu vergi orqanları daha aydın ifadə eləyə bilər. Ancaq SOKAR şirkətinin rəhbərinin özünün də həm SOKAR-a rəhbəri eləməsi, həm parlament üzvü olması, həm icra qurumunda, həm qanunverici orqanda təmsil olunması özü də nonsens hadisədir bizim qanunvericiliyi nöqteyi nəzərindən. Ancaq nədənsə Rövnəq Abdullayev də, İqbal Məmmədov da bu parlamenti təyin edən şəxslər və yaxud da ki, şəxs bu məsələlərə məhəl qoymadan Azərbaycan parlamentinin öz istədiyi qaydada biznes və idarəçilik, dövlət idarəçiliyi maraqlarına uyğun olaraq zaman-zaman təyin edib. İndi də bu iki şəxs həm parlament üzvüdürlər, həm SOKAR-ı talayırlar, həm büdcəni talayırlar. Bildiyiniz kimi, SOKAR şirkəti dövlətə verdiyi vergidən daha çox müxtəlif qurumlardan, o cümlədən Mərkəzi Bankdan, Neft Fondundan, dövlət büdcəsindən daha çox vəsait götürür ki, bu da SOKAR kimi gəlir gətirməli olan şirkətin minusdan işləməsi, mənfi ilə işləməsi, borcla işləməsi və xeyli sayədə borca malik olmasının şərtləndirən amillərdəndir. Çünki SOKAR rəhbəri Rövnəq Abdullayev hamı bilir ki, iki sözü arada qoşub danışa bilmir, cümlə quruluşunda problemləri var, ümumiyyətcə fikir ifadə eləməkdə o adamın problemləri var və bunun himayə elədiyi İqbal Məmmədovun belə şəkildə vergi orqanlarının təzyiq göstərməsi, müqavimət göstərməsi başa düşüləndir. Çünki bu adamlar özlərini hər hansı bir səbəbdən qanundan üstün sayırlar, dövlət orqanlarında tutduğu vəzifənin məntiqini dərk etmirlər və belə hadisələrin ortaya çıxması da başa düşüləndir. Çünki Azərbaycan dövlət orqanlarında çalışan, o cümlədən parlamentdə yer alan insanların məfkürəsi, təfəkkürü bu şəkildədir. Məni bu insidentdə başqa bir məsələ də maraqlandırır. Azərbaycan vergi orqanlarının fəaliyyəti. Çox maraqlıdır ki, vergi orqanlarının özlərinin verdiyi açıqlamaya görə Relax şirkəti cari ilin ötən 7 ay ərzində cəmi 9000 manatdan aşağı, 9 neçə manatsa, 927 manat sərf etmirəmsə bir rəqəm səsləndirmişdilər. Vergi ödəniş edib və sərəncamında 500 istirahət otağına yaxın, istirahət otağının 20-yə yaxın obyektin olduğu bir müəssisənin, yəni kifayət qədər böyük müəssisənin SOKAR kimi maddi imkanları yüksək olan şirkətlə əməkdaşlıq eləyən bir şirkətin 7 ay ərzində 9 manatdan bir qədər artıq vəsaiti dövlət büdcəsinə köçürməsi nədənsə bu aylar ərzində vergi orqanlarımızı Mikayıl Cabbarovun rəhbəri elədiyi vergi nazirini narahat etməyib. Mən əminəm ki, bizim vergi orqanlarının əməkdaşları sıravi vətəndaşların obyektlərində hər ay vergi ödənişlərinin, hətta vaxtından əvvəl vergi ödənişlərinin həyata keçirilməsi üçün əllərindən gələn edirlər. Sual olunur, məntiqi sual çıxır ortaya ki, nəyə görə Mikayıl Cabbarovun bu aylar ərzində vergi naziri olaraq, vergi nazirinin rəhbəri olaraq bu relax şirkəti haqqında düşünməyib, həmin bölgəni kurasiya edən vergi kuratorları nəyə görə bu müəssisənin vergiyə cəlb olunması haqqında bir tədbir görməyiblər və qəflətən bu məsələ çıxıb ortaya, sanki görmürlərmiş kimi birdən-birə Azərbaycanın vergi orqanları relax şirkətindən vergi məsələlərində
müqavimət göstərilməsi faktını siyasiləşdiriblər, ictimaiyyətə cəlb ediblər. Təbii ki, faktın özündə cinayət əməli də var, dövlət orqanlarına sayğısızlıq da var, dövlət orqanlarını təhdid faktı da ortadadır. Bunlar məsələnin bir tərəfidir. Digər tərəf ondan ibarətdir ki, Azərbaycandakı dövlət orqanlarının bu halda vergi nazirinin bu aylar ərzində nəyə görə relaksın bu cür qeyri-qanuni fəaliyyət göstərməsinə şərait yaradıb, göz yumub və nə baş verib ki, birdən-birə vergi orqanları Azərbaycanda relaks şirkəti haqqında düşünməyə başlayıblar. Sanki 7 ay ərzində bu adamların susması, göz yumması, cəmi 1000 manat verginin dövlət büdcəsinə cəlb edilməsi birdən-birə vergi orqanlarını oyadıb və bu vergi orqanları həmin şirkətin, relaks şirkətinin cəmi 1000 manat məbləğində vergi ödənişi etdiyi haqqında ictimaiyyətə məlumat veriblər. Belədirsə, mənim fikrimcə, bizim qanunvericilikdə, mənim bildiyim qədər, kommersiya sirrinin açıqlanması bu halda relaks şirkətinin iqtisadi fəaliyyətinin, maliyyə fəaliyyətinin ictimailəşdirilməsi qeyri-qanuni əməldir. Vergi naziri bu halda əgər bu şirkətə bu addım atmağı rəva bilibsə, onda sual olunur. Azərbaycanda daha hansı şirkətlər vergidən yayınıblar ölkədə bu 8 ay ərzində, artıq 8-ci ay yekunlaşmaq üzrədir və vergi naziri daha hansı şirkətlərdən vergi almağı unudub və hansı qərarı gözləyir ki, hansı tapşırığı gözləyir ki, həmin müəssisələrdə də relaksa məxsus şəkildə reydlər həyata keçirilsin, həmin şirkətlərdən də verginin alınması, dövlət büdcəsinə cəlb edilməsi və Azərbaycan xalqının rifahına məsrəf edilməsi kimi addımlar atılacaq. Belədirsə, əgər relaks şirkətinin qanunu pozaraq vergi naziri haqqında bu məlumatı, bu kommersiya sirrini açıqlayırsa, onda zəhmət çəkib vergi naziri daha intizamsız hansı şirkətlərin olması barədə də ictimaiyyətə məlumat versin və mənim fikrimcə, mənim yanaşmama görə və məntiqə görə əslində vergi ödənişləri ölkədə dövlət sirri sayıla bilməz, çünki vergi ödənişləri də bizim qanunvericilikdə kommersiya sirrləri sırasına aid edilməsinə baxmayaraq, ictimaiyyətin haqqında bilməli olduğu məlumat ünvanıdır və hesab edirəm ki, Azərbaycan cəmiyyəti dövlət büdcəsinin formalaşdırılmasında intizamlı iştirak edən iş adamlarını, biznes qurumlarını və intizamsız olan iş adamlarını və biznes qurumlarını tanımalıdır. Çünki vətəndaşlar dövlət büdcəsinə vergi ödəyirlər, müxtəlif ödəmələr edirlər və onların haqqıdır ki, bu cəmiyyətə xərclənən bu vergi ödənişləri haqqında cəmiyyətin nümayəndələrinin məlumatı olsun. Mən hesab edirəm ki, bu halda bizim qanunvericiliyə yenidən baxılmalıdır. Vergi ödənişləri kommersiya sirrləri sırasından çıxarılmalıdır. İkinci, bu kommersiya sirri hesab edilən bu məlumatlar cəmiyyətə açıq şəkildə, şəffaf şəkildə təqdim edilməlidir. Mən məlumat verim ki, bir sıra dövlətlərdə bu vergi ödənişləri haqqında bir dövlət özü məqsədyönlü şəkildə rəqabət təşkil eləyir və vergi ödənişlərinin miqdarına, onların intizamlı şəkildə ödənilməsinə görə dövlət özü həmin şirkətləri simulaşdırır, ictimaiyyətə tanıtdırır və dövlət orqanları həmin intizamlı şirkətləri əhalinin ictimai maraqları və rifahı üçün fəaliyyət göstərən şirkətləri cəmiyyətə təbliğ edir və həmin şirkətlərin özlərinin çiçəklənməsinə, inkişafına səbəb ola bilir. Ancaq təəssüf olsun ki, Azərbaycanda iqtisadiyyatın əsas hissəsinin məmur ordusuna məxsus olduğu səbəbindən bu fəaliyyət də, yəni vergi ödənilməsi də ölkədə kommersiya sirri elan edilib və bu haqda ictimaiyyət heç bir məlumat ala bilmir. Bu bir daha sübut edir ki, Azərbaycanda məmur oliqarxiyası var, Azərbaycanda qanunvericilik məmurların maraqlarına uyğun tərtib edilir və çox maraqlıdır ki, biz relaks hadisəsində bir daha şahid oluruq ki, siyasi səhvlər, siyasi qərarlar olmayana qədər məmurların obyektləri belə Azərbaycanda vergi ödənişindən yayınırlar. Mənim üçün çox maraqlıdır və vergi nazirinə buradan sual edirəm. Azərbaycanda sıravi vətəndaş bir ay, iki həftə, 10 gün, bir həftə vergini ödəməsini ləngidərsə, vergi naziri həmin şəxslə necə rəftar edər və necə olub ki, Azərbaycanda parlament üzvünün açıq-aşkar bilinən qanunsuz biznes fəaliyyəti haqqında vergi naziri 7 ay ərzində sub ictimaiyyətə məlumat verməyib və mən sual edirəm ki, hansı siyasi qərar və göstəriş gəlib ki, vergi naziri İqlal Məmmədovun üzərinə hərəkətə keçib və bu hərəkətin nəticəsində Azərbaycanda bir insident yaşanıb, bir neçə nəfər gənc həbsə atılıb.
Yaxşı olardı ki, Azərbaycanda bütün dövlət orqanları preventiv tədbirlərlə məşğul olaydı. Azərbaycanda dövlətin əsas qrupuna, yüksək kastasına, dırnaq arasında işlədirən məmunu, hakimiyyət nümayəndələrinə aid olan biznes növü ilə sıravi vətəndaşların biznes növləri arasında qeyri-bərabəri şəraisi aradan qaldırılıydı. İqbal Məmmədov hadisəsinin ən fəsadlı tərəflərindən biri də Azərbaycanda dövlət orqanlarının iş dünyasına da, biznes dünyasına da seçimli yanaşmasının şahidi oluruq və vergi orqanları belə çıxır ki, İqbal Məmmədova dair hər hansı bir siyasi qərar olmamış olsaydı, onda bu adamın ilin sonuna qədər də vergi ödəməsi mümkün deyildi. Və mənim üçün, özüm üçün maraqlıdır ki, keçən il oxunduğum məlumatlardan belə aydın olur ki, indi bilməm nə dərəcədə dəqiqdir o məlumat, ötən il ərzində 500-ə yaxın istirahat nömrəsi olan və dediyim kimi 20 obyekti olan ərazisində bir şirkət cəmi 10 min manat vergi ödəyib dövlət büdcəsinə. Həqiqətdirmi bu, yoxsa yox, mən deyə bilmərəm, vergi orqanları bunu təsdiq etsinlər. Əgər həqiqətsə, onda necə ola bilər ki, dəyəri 200-300 manatdan az olmayan, ərazisinə daxil olmaq 20 manat olan, giriş haqqı 20 manat olan bir müəssisənin il ərzində cəmi qazancı və qazancından verdiyi vergi 10 min manat civarında dəyərləndirir. Bütün bu suallar Azərbaycanda dövlət orqanlarının düzgün işləməməsinin göstəricisidir. Azərbaycanda bütün orqanların, o cümlədən fiskal orqanların siyasi alət olduğu bir daha üzə çıxır və Azərbaycanda bax bu cür davranışla, bu cür fiskal siyasətlə, bu cür administrativ müdaxilələrlə Azərbaycanda biznes mühiti idarə olunur. Ona görə də Azərbaycanın dövlət büdcəsi yalnız neftin ümidinə qalıb və Azərbaycanın iş adamları tərk etməkdə davam edirlər ki, mən bu məsələyə bir qədər sonra qayıdacağım. Bu məsələ İqbal Məmmədov prezidenti, təsadüfi prezident 4 illər uzunudur ki, Azərbaycanda parlament üzvlərinin bizneslə məşğul olması məlumatı yayılır və bu günləri də mövcud parlament tərkibinin içərisində əsasən əyləşən adamların hamısı bizneslə məşğuldurlar. Əksəriyyət biznesin bilavasitə olaraq birinci vəzifəsi biznesmen fəaliyyətidir və onlar parlament ona görə əyləşdiriliblər ki, onlar öz bizneslərini qorumaq üçün artıq hərəkət etməsinlər, öz bizneslərini itirəcəkləri, maliyyə imkanlarını məhdudlaşdıracaqları səbəbindən hakimiyyətə mütləq şəkildə qulluq eləsinlər, xidmət göstərsinlər. Hakimiyyətin marağı bundan ibarətdir, bu parlament üzvlərini biznesmenlərdən ibarət təşkil etməklə. Biznesmenlərin də məqsədi ondan ibarət ki, Azərbaycanda mövcud avtoritar idarəçilik şəraitində öz bizneslərini qorumaq üçün yeganə məkan parlamentin içidir və ona görə də Azərbaycanda müstəqil hakimiyyət qolu olan parlament də bugün yıpranmış vəziyyətdə fəaliyyət göstərir. Məhz bu cür qeyri-peşəkar fəaliyyətdir ki, məhz bu cür siyasi məqsədli fəaliyyətdir ki, Azərbaycanın dövlət büdcəsi də, Azərbaycanın iqtisadi parametrləri də hamısı qonşu dövlətlərin parametrlərindən aşağıdır. Ümumiyyətcə, inkişaf eləmiş, orta səviyyədə inkişaf eləmiş, inkişaf etməkdə olan dövlətlərin əksəriyyətindən biz geridə qalmaqdayıq və mən bu günləri bir sıra rəqəmlər səsləndirəcəm ki, Azərbaycan ictimaiyyəti bu rəqəmlər haqqında məlumatlı olsunlar. Mən sonra isə Azərbaycan siyasi mühitində daha nələrin edilməsinin lazım olduğunu ictimaiyyət nümayəndələrinə çatdıracağım ki, biz bu cür idarəçilikdən, bu cür yaşamdan, bu cür rifahdan, bu cür şəraitdən qurtula bilək. Baxın, Azərbaycanda parlamentin formalaşması, biznes mühiti haqqında mən məlumat verdim. Mən bugün sizin nəzərinizə başqa bir rəqəmi və qeyri-dəqiq, qeyri-effektiv idarəçiliyin bir nümunəsini də gətirmək istəyirəm ki, Azərbaycanda biz bilirik ki, ölkənin bu vəziyyətdə olması, hətta Ermənistandan zəif iqtisadi imkanlara, potensiala, qaynaqlara malik olan Ermənistandan da demək olar ki, əksər parametrlərindən, iqtisadi parametrlərindən geridə qalmamızın səbəbi formalaşmış olsun. Cəmiyyətimizdə sual yarana bilər ki, nəyə görə biz neft ölkəsi olmağımıza rəğmən Azərbaycanda təqaüd məsələsi, orta aylıq əmək haqqı, minimum əmək haqqı bu kimi göstəricilərə görə minimum istehlak zənbilinin həcminə görə biz nəinki dünyanın qalan cəhətlərindən, hətta SSRİ məkanı dövlətlərindən əksəriyyətindən geri qalmaqdayıq. Bunun səbəbi Azərbaycanda məmur ordusunun qeyri-obyektiv, qeyri-peşəkar idarəçiliyidir. Baxın, Azərbaycanda iqtisadiyyatın çökməsi, daha doğrusu çöküşünün ortaya çıxması və qeyri-düzgün təşkilinin ortaya çıxması Azərbaycanda 14-cü ilin sonu, 15-ci ilin əvvəlində baş vermiş devalvasiya hadisəsindən sonra baş verdi. Azərbaycan ictimaiyyəti başa düşdü ki, 120 dollara, 130 dollara neft sata bilməyəndə Azərbaycan iqtisadiyyatı çöküşə doğru yol alır və
Azərbaycan məmurlarının müxtəlif sahələrə rəhbəri ilə şəxslərin nə dərəcədə peşəkar olduğu haqqında biz məlumat əldə etməyə başladıq. Və həmin ildə və həmin günlərdə bizim yadımızdadır ki, Beynəlxalq Bankın İçində baş verən hadisələr Azərbaycan cəmiyyətini şoka saldı. Müxtəlif məlumatlara görə Beynəlxalq Bankın bu gün həbsdə olan Cahangir Hacıyev adlı şəxsi 10 milyondan artıq və 10 milyarddan artıq vəsaiti mənimsəməsi haqqında məlumat gəldi. Bəziləri bu məbləğin 10 milyard, bəziləri 12, bəziləri 14, 16, hətta 20 milyard rəqəmi səsləndirən dövlət məmurları oldu ki, güyə Cahangir Hacı bu pulları tək mənimsəyib, güyə dövlət orqanlarının bu mənimsəmədən məlumatı olmayıb, güyə sən demə Cahangir Hacıyev elə quldurbaşıymış və onun bu işlərdə Azərbaycanda ortağı mövcud deyilmiş. Bu şoka saldı Azərbaycan cəmiyyətini. Bir qədər sonra biz onun xanımının, Zamirə Hacıyevanın London həyatı haqqında məlumat aldıq. Hərd supermarketində və yaxud da ki, o butikində onun bazarda xərclədiyi vəsaitlər haqqında dünya mətbuatı işıq gördü, onun malik olduğu yaxdalar, kort sahib meydançası, yaşadığı ev və digər o dünya zənginlərinə məxsus olan halal yolla qazanılmış pullar müqabilində malik olan həyat haqqında, dəbdəbəli həyat haqqında məlumat aldıq və məlum oldu ki, sən demə Azərbaycan məmurları, elə Cahangir Hacıyev də onların biri kimi, yerdə qalanların da mən əminəm ki, səhv etmədiklərinə görə, hələlik hakimiyyətə xəyanət nöqteyi nəzərindən səhv etmədiyinə görə, bunların hamısının Azərbaycan xalqına münasibəti səhv dolu fəaliyyətdir, hətta bəzilərində xəyanət də elementləri mövcuddur. Belə bəlli oldu ki, elə Cahangir Hacıyev kimi bunlar hamısı yaşayırlar. İndi bir qədər əvvəl qolunda 2 milyon saat olan Azərbaycan dövlət məmuru haqqında da məlumat əldə elədi. İndi məlum olur ki, Azərbaycanın Xarici İşlər Nazirinin oğlu da Amerikada sən demə yaşayırmış. Bir qədər əvvəl məlumat var idi ki, Azərsun rəhbərinin ailəsi, evladı İstanbulda və Londonda yaşayır. Ondan əvvəl Mədəniyyət Naziri Əbülfəz Qarayevin ailəsi evladının Parisdə yoxsa Londonda yaşaması haqqında məlumat əldə etmişdi, kuturiyeli ilə məşğuldur. Yəni, Azərbaycan məmurlarının mütləq əksəriyyətinin evladları xaricdə yaşayır və bu təbii ki, bu xaricdə xərclənən pullar da, indi yadıma düşdü, başqa məmurlar haqqında da, hətta keçmiş müdafiə nazirimizin Çexiya biznes haqqında məlumatlar yazılmışdı. Başqaları haqqında bu cür məlumatlar yayılıb, bizim elə Şeyxülislamın özünün Karlovardakı biznes haqqında məlumat yayılmışdı. Bütün bu məlumatlar hamısı göstərir ki, Azərbaycan məmurları öz bizneslərinin inkişafı ilə məşğullar və bunları elə indi haqqında danışacağım Beynəlxalq Bankın rəhbəri Elman Rüstəmovun da London ailəsinin üzvlərinin Londonda yaşaması, onun qudası Əhməd Əhmədzadənin evladının Elman Rüstəmovla olan evladı ilə qurduğu ailənin də London biznes haqqında məlumat yayılmışdı. İndi bu Elman Rüstəmovun bu devalvasiya dönəmində Azərbaycan xalqına vurduğu ziyan haqqında mən rəsmi rəqəm burada səsləndirəcəm. Bu, bilirsiniz ki, Azərbaycan hökuməti bu məlumatı mən niyə vermək qərarına gəldim? Çünki bu yaxınlarda Milli Mərkəzi Bankın məmurlarından biri sərəncamlarında 800 milyon dollar vəsaitin olduğu və Azərbaycan valyutasının məzənnəsinin ucuzlaşdırılması iqtidarında olduqlarını bildirib. Yəni, bu cür məsuliyyətsiz, bu cür yersiz, bu cür qeyri-peşəkar bəyanatın verilməsi mənim bu araşdırmama səbəb olub. Baxın, bunlar 800 milyon artıq vəsaitin əllərində olması faktı ilə qürrələnilə yeri gəlmişən onu deyim ki, bugünə Azərbaycan Mərkəzi Bankının sərəncamında cəmi 5 milyard 900 milyon dollar ehtiyat fondu var. Nəzərinizə çatdırım ki, 14-cü ilin 10-cu, 11-ci aylarında bu vəsait 15 milyard dollar məbləğində olub. Və bizim bu qoçaq Mərkəzi Bankın mütəxəssisləri, dırnaqarası maliyyəçiləri, bankirləri bu vəsaiti cəmi 15 ay ərzində səhv siyasət, valyuta tənzimlənməsi siyasəti ilə 11 milyard, daha dəqiqi, 10 milyard 970 milyon dollar vəsaiti yandırıblar. Sanki tonqaldatıb yandırıblar. Bunlar yadınızdadırsa 78 qəpiyədən əvvəl 1 manat 5 qəpiyə, sonra 1 manat 55 qəpiyə və sonra isə 1 manat 70 qəpiyə qaldıraraq valyutanın kursunu sabitləşdirdilər və həmin 15 ay ərzində bunların yanlış tənzimləmə siyasəti nəticəsində Azərbaycan dövləti 11 milyard dollar vəsait itirib. Yəni bu adamlar səhv qərarlar nəticəsində 11 milyard dollar vəsaiti göyə üfürüblər. Bax, bu cür addımlardır ki, Azərbaycan, mən bu rəqəmləri dəqiq
qeyd etmişəm, Milli Bankın, Mərkəzi Bankın saytından götürülüb 14-cü ilin 16-cı, 14-cü ilin 11-ci ayından, yəni noyabr ayından başlayaraq bizim orada vəsaitimiz 14 milyard 996 milyon 300 min dollar məbləğ həcmində olub. Artıq 2016-cı ilin fevral ayının yekunları üzrə bizim banka ehtiyatlarımız 4 milyard 26 milyon dollara enib. Bu fərsizlər, bu əfəllər, bu fırıldaqçılar 11 milyard dollar vəsaiti müharibə aparan dövlətin cibindən çıxarıb, sanki sobada yandırırmış kimi həmin buxar borusundan yuxarı göyə sovurublar. Bax, bütün sahələrimiz bu vəziyyətdədir. Azərbaycan iqtidarının, nümayəndələrinin əksəriyyəti, yəni mən demək istəyirəm ki, Cahangir Aziyev Azərbaycan pullarının sovurulmasında, dağıdılmasında, talan edilməsində həbsə atılmalı olan yeganə şəxs deyil. Baxın, 11 milyard pul yatırılıb, Mərkəzi Bankın bir nəfər nümayəndəsində məcaz mənasında burnu qanamayıb, hamısının başı salamatdır. Belə dövlət idarəçiliyi olmaz. Məhz bu dövlət idarəçiliyidir ki, Azərbaycan bütün parametrlərə görə, indi mən o rəqəmlərdə səsləndirəcəm, Azərbaycan bütün göstəricilərə görə geri qalmaqdadır və Azərbaycan öz qonşu dövlətlərin əksəriyyətindən, mütləq əksəriyyətindən sadaladığım parametrlər özünün hamısında geri qalmaqdılar. Bunun səbəblərindən biri Azərbaycanda prezidentə məxsus olan Prezident Ehtiyat Fondunun mövcud olmasıdır. Dünyada analoq olmayan, yapın təbiriyəcə desək, bu fond Azərbaycan dövlət büdcəsindən ildə müxtəlif məbləğdə, bu il isə 300 milyon manat vəsait götürülüb və Azərbaycan Respublikasının prezidenti bu vəsaiti özü bildiyi kimi istifadə edir. Mən yenə də bir daha sual eləyirəm. Nəyə görə dünyada praktikası olmayan bu təcrübədən Azərbaycanda istifadə edilir? Nəyə görə başqa bir partiyanın rəhbəri olan hörmətli İlham Əliyev mənim partiya sədri və mənim rəqibim olmasına rəğmən bu vəsaitdən istifadə edərək cəmiyyətdə tərəfdar toplayır. Yeri gəlmişən deyim ki, bu vəsait Azərbaycanda 60 min insana dağıdılır müxtəlif formalarda, təqaüd formasında, müavinat formasında, nə bilim, başqa mükafat formasında 60 min Azərbaycan vətəndaşı yeri gəlmişən bu vətəndaşlar arasında yüksək kateqoriyalı, hörmətli kateqoriyaya aid olan şəhid ailələri var, idmançılar var, yaradıcı adamlar var və digər bu qəbildən olan tələbələr var, bu qəbildən olan insanlar var. Nəyə görə başqa bir partiyanın rəhbəri süni sürətdə yaradılan bu preferensiyadan, bu üstünlükdən istifadə etməlidir və özünə tərəfdar toplamalıdır. Bu fond dərhal ləğv edilməlidir. Bu pula, bu dövlətin büdcəsindən ayrılan, o cümlədən mənə məxsus olan vəsaitdən ayrılan bu 300 milyon ləğv edilməlidir və Azərbaycanda heç bir siyasətçinin, o cümlədən hörmətli prezident Əliyevin də bu imkanlardan istifadə etmək şəraiti aradan qaldırılmalıdır. Ola bilməz ki, Azərbaycanda partiyanın sədrlərindən biri seçkidə, xüsusən saxtalığı haqqında bütün dünya mətbuatında yazılan seçkidən sonra başqa rəqiblərinə üstün ala gətirilmək üçün dövlət büdcəsindən heç kəs hesabatda olmayan 300 milyon manat vəsait ayrılsın. Mən hələ prezidentin sərəncam büdcəyə verdiyi sərəncam imkanlarından danışmıram. Neft fondunun sərəncamları, neft fonduna verdiyi sərəncamlar haqqında öz nəzarətində saxlaması barədə bir söz demirəm. Mərkəzi Bankın nəzarətində saxlaması barədə bir söz demirəm. Oradan verilən sərəncamlar, Azərbaycan iqtisadiyyatının lokomotivi olan SOKAR-a təsir imkanlarından danışmıram. Bütün bunlar hamısı Azərbaycanda siyasi baxımdan qeyri-bərabərliyin bünövrəsini qoyur və belə olması, Azərbaycanda belə davam etməsi yol verilməzdir və ola bilməz. Məhz bu cür qeyri-bərabəri, bu cür rəqabətin olmamasıdır ki, Azərbaycan bu günləri mənim indi sizə səsləndirdiyim bir sıra parametrlərlə dünyadakı dövlətlərdən necə geri qaldığı haqqında rəsmi rəqəmlər səsləndirəcəm. Sizin də bu barədə məlumatınız olsun. Baxın, beynəlxalq səhifədən götürülmüş bir cədvəldir. Burada Azərbaycanın və Ermənistanın minimum əmək haqqı haqqında diaqramlardır. Mən də bu diaqramları ayırıb sizə ayrıca göstərəcəyəm. Sağda olan diaqram Azərbaycana aiddir, solda olan diaqram isə Ermənistana aiddir. Bu diaqramlarda bu iki dövlətin, yəni qonşu dövlətlərin və müharibə şəraitində yaşayan dövlətlərin birinin neft və digər karbohidrogen qaynaqlara malik olan Azərbaycanın və heç bir şeyə malik olmayan, indi Yeni Azərbaycan Partiyasının təbliğat vasitələrində də göstərildiyi kimi, torpaqlarımızı işğal eləmiş Ermənistanın minimum əmək haqqının son illərdə səviyyəsini sizin nəzərinizə çatdıram. Uzaq getmək istəmirəm. Həmin rəqəm 14-cü ildə
Deməli, Ermənistanda minimum əmək haqqı 180 manat, biz onların dramını manata çeviririksə, 180 manat olub, Azərbaycanda bu rəqəm 105 manat olub. Deməli, 15-ci ildə bu rəqəm Ermənistanda 197 manat səviyyəsində yüksəldirib, dram ekvivalentində 55 min dram olub, Azərbaycanda 15-ci ildə bu məbləğ yenə də 105 manat səviyyəsində qalıb. 16-cı ildə də bu rəqəmlərdə dəyişiklik olmayıb bu nisbətdə Ermənistanda minimum əmək haqqı 197 manat civarında, Azərbaycanda 2016-cı ildə 105 manat və bu Ermənistanda 16-17-ci və 18-ci illərdə 197 manat ekvivalentdə qalmasına baxmayaraq, Azərbaycan Ermənistanın bu göstəriciyə görə arxasıca sürünərək 17-ci ildə 105 manatdan minimum əmək haqqını 116 manata qaldırıb, 18-ci ildə 130 manata qaldırıb, 19-cu ildə isə bilirsiniz ki, birinci artım 143 manat, sonra isə 180 manat səviyyəsinə yüksəldilib. Yenə də son artımdan sonra belə bugünlər yaşadığımız avqust ayında maaş alan və iqtisadi parametrlərinə görə Azərbaycan 180 manat minimum əmək haqqına malik olmasına rəğmən Ermənistanda bu rəqəm 197 manat səviyyəsindədir. İndi Azərbaycan vətəndaşları bilsinlər ki, Azərbaycan iqtisadi baxımından mən gətirdiyim rəqəmlər də daxil olmaqla qeyri-effektiv idarə olunur və Azərbaycanın məhz qeyri-effektiv idarəçiliyidir ki, Azərbaycandakı kasıbçılığın, Azərbaycandakı ehtiyacların yaranmasına səbəb olur. Əgər bir mərkəzi bank öz fərsizliyi ucubatından bir il ərzində 11 milyard dollar vəsaiti göyə üfürürsə, əgər başqa bir dövlətin yaratdığı strukturlardan biri, neft fondumuz, 40 milyard əlində vəsaitin olmasına baxmayaraq, pul qazana bilmirsə, mən yeri gəlmişkən deyim ki, bu ilin 6 ay ərzində Norveç neft fondu 28 milyard dollardan çox vəsait əldə edib. Yəni, təxminən bizim neft fondunun vəsaitlərinin, aktivlərinin 4-3-ü qədər pul qazanıblar bunlar. Bizim fərsiz neft fondunun yönləndiriciləri isə 1 manat pul, 1 dollar pul qazana bilmirlər. Qazanırlarsa da çox nisbi məbləğdə vəsait qazanırlar. Çünki bu adamlar birincisi fərsizdirlər, ikincisi bunların vətənpərvərlik hissi yoxdur, dövlətə xidmət hissləri yoxdur və bu xidmət hissinin olmaması səbəbindən bunlar dövləti bu cür yönləndirirlər. Baxın, mən minimum əmək haqqının dünya dövlətləri nümunəsindən bəzi rəqəmlər səsləndirmək istəyirəm ki, Azərbaycan ictimaiyyəti minimum əmək haqqının təkcə Ermənistanla müqayisədə nəticəsinə gəlməsin. Mən bilirsiniz ki, biraz əvvəl verişlərin birində 107 ölkə arasında bizim 93-cü yerdə olmağımız barədə bir rəqəm, bir siyahı səsləndirmişdim ki, Azərbaycan minimum əmək haqqına görə dövlət dünyanın 100-dən artıq dövləti arasında 93-cü yerdə yer almışdı. İndi baxın, Türkiyədə minimum əmək haqqı 19-cu il üçün 2558.4 lirə, Türk lirəsi həcmindədir. Bugünkü kursla, məzənnə ilə ölçəriksə, bu məbləğ 465 dollar məbləğindədir. Azərbaycanda bu məbləğ təxminən bugünkü qiymətlərə görə 105 dollar məbləğindədir. Yəni, 180 manat minimum əmək haqqı qüvvəyə minib, ilin əvvəlində bu rəqəm 84 dollar idi. İndi isə biz qardaş Türkiyədən bu parametrə görə 4.5 dəfə geriyik. Amerika Birləşmiş Ştatları, bu barədə mən bir qədər sonra məlumat verəcəm, orada minimum əmək haqqı saat üçün hər işləyən fəalənin və yaxud da ki, hər hansı bir mütəxəssisin maaşı saat üçün 7.25 dollardan aşağı ola bilməz. İndi mən o rəqəmlər haqqında deyəcəm, Ermənistanın yenidə məlumatını verdim sizə. İndi bizi ilə bir məkanda yaşamış və Avropa Birliyinə inteqrasiya etmiş Litva, Latviya, Estoniya haqqında məlumat vermək istəyirəm. Orada aylıq avro ekvivalentində minimum əmək haqqı Litvada 555 avrodur. Yəni bizim manata çevirərik isə 1110 manatdır minimum əmək haqqı. Litvada ondan aşağı əmək haqqı ola bilməz. Latviyada bu rəqəm avro ekvivalentində 430-dur. Estoniyada isə 540 avrodur ay ərzində. Başqa bir maraqlı rəqəm Rusiya Federasiyasıdır. Embargo şəraitində yaşayan Rusiya Federasiyasında belə Azərbaycanın minimum əmək haqqından məbləğ 168 dollara bərabərdir. 60-70% yüksəkdir. Almaniyada əmək haqqının, əməkçinin, işləyənin maaşı saat üçün
18 manatdan aşağı ola bilməz. Yəni 9.19 evrodur, avrodur. Mən indi bu rəqəmləri başqa müqayisəli cədvəldən sizin nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycanda minimum əmək haqqının bir aylıq norması Avstraliyada 5 saatlıq işin ekvivalentindədir. Lüksemburqda fəhlə və yaxud da ki, hər hansı bir başqa mütəxəssis işləyərsə, 5 saat 20 dəqiqə ərzində Azərbaycandakı işçinin bir aylıq minimum əmək haqqını qazana bilir. Fransada bu müddət 6 saatdir, Belçikada 6 saat 25 dəqiqədir, İrlandiyada 6 saat 30 dəqiqədir, Yeni Zelandiyada 6 saat 45 dəqiqədir, Hollandiyada 7 saatda işləyəndən sonra Hollandiyalı Azərbaycanın minimum əmək haqqını qazana bilir, ABŞ-da 7 saat 30 dəqiqə, Kanadada 7 saat 45 dəqiqə təşkil eləyir. Azərbaycanda minimum haqqı Lüksemburqdan 30 dəfə, İrlandiya, Hollandiya, Belçika, Almaniyadan isə 25 dəfə azdır. Bax, Azərbaycan bu cür idarə olunur, Azərbaycan bu cür yönləndirilir və mənim hörmətli soydaşlarım, biləsiniz ki, Azərbaycanın vətəndaşlarının bu şəkildə yaşamasının, bu çətinlikdə mövcud olmasının kökündə Azərbaycan hakimiyyətinin fərsiz idarəçiliyi və yaxud da bu millətlə apardığı qisasçılıq siyasəti. Mən bunun izahını başqa cür verə bilmirəm. Biz bu faktorun səsləndirilməsindən yorulmuşuq. Biz bu faktoru, bu araşdırmaları, ictimailəşdirmələrdən yorulmasaq da hər halda bu işləri görməkdə davam edirik. Amma Azərbaycan iqtidarı sanki heç nə olmamış kimi özünü aparır. Azərbaycanda idarəçilikdə heç bir dəyişiklik edilmir, heç bir korrektələr edilmir. Azərbaycanda biz son dövrlər baş nazirin mavinin bazara gedib pomidorun 2 manat olmasına bahadır sözündən başqa bir əmələ şahidlik eləməmişik və mən hesab edirəm ki, Azərbaycan ictimaiyyəti bu məsələdə toparlanmasa, siyasi fəaliyyətin içində olmasa, bu idarəçilik bu hakimiyyət tərəfindən yenə də yönləndiriləcək. Bu vaxtda bu ana qədər səsləndirdiyim fikirlər bir daha sübut edir ki, Azərbaycan xalqı düzgün idarə olunmur. Azərbaycanda siyasi rəqabət mövcud deyil və siyasi rəqabətin olmaması səbəbindən Azərbaycan məmuru, Azərbaycan hakimiyyətinin nümayəndəsi özünü çox arxayın hiss edir və bu illər ərzində Azərbaycan xalqını saymayaraq, bax, büdcəmizi də bizə məxsus olan neft fonduna məxsus pulları da digər vəsaitlərimizdə, bax, bugün gətirdiyim rəqəmlər şəklində darmadağın edirlər və Azərbaycan torpaqlarının Ermənistanda işğalda qalmasının səbəbində iqtisadi köklərini mən burada səsləndirdim. Azərbaycan vətəndaşı Azərbaycan dövlətinə etibar etmədikcə Azərbaycanın torpaqları da işğal altında olacaq, vətəndaşları da ölkəni tərk edib gedəcək və bu ölkənin vətəndaşlarının ölkəni tərk etməsi Azərbaycanın ən böyük itkisidir. Bu yaxınlarda mən bir statistik məlumat oxudum. Bu vaxta qədər bilirdik ki, Azərbaycanın əmək qabiliyyətli insanların 3 milyonun artığı Rusiyada yaşayır, Rusiyada fəaliyyət göstərir və Azərbaycandakı ailələrinə həmin Rusiyadakı iqtisadiyyatda payları ilə, iştirakları ilə dolanışıq göndərirlər və bu Azərbaycan ailəsinin dağılmasına, Azərbaycanda gender bərabərliyinin pozulmasına, Azərbaycan kişilərinin ölkəni tərk etməsinə və Azərbaycanın əmək qabiliyyətli insanların ölkəndən çıxıb getməsinə səbəb olurdu. Bu yaxınlarda başqa bir rəqəm oxudum. 900 min Azərbaycan vətəndaşı Türkiyədə əməkçi kimi qeydiyyatdan keçib. 900 min. Bu Türkiyə qurumlarının rəsmi yaydığı məlumatdır. Siz bu rəqəmin üzərinə 3 milyon və 9 min rəqəmin üzərinə siz Ukraynada yaşayan azərbaycanlıları, bu son illərdə Avropa kamplarına köç eləmiş Azərbaycan vətəndaşlarını gələr isə məlum olur ki, Azərbaycanın mütləq əksəriyyəti, əmək qabiliyyətli insanların mütləq əksəriyyəti ölkəni tərk ediblər və gələcəklərini ölkə ilə bağlamırlar. Və gördüyümüz kimi, Azərbaycanda təkcə dövlət məmurları deyil, onların ailə özləri deyil, Azərbaycanın vətəndaşları da, sıravi vətəndaşları da imkansızlıq ucbatından ölkəni tərk edib gedirlər. Mən bir qismi ilə söhbət eləmişəm, biznes mühiti ölkədə inkişaf eləməyənə qədər, orta biznes nümayəndələri, orta təbəqə formalaşmayana qədər, onlar özlərini güvənli saymayana qədər Azərbaycanda iqtisadi inkişafdan danışma olmaz. Bu hakimiyyətin nümayəndələri gözləri o qədər acdır ki, bunların gözləri o qədər doymur ki, bunlar Azərbaycanda bütün təbəqənin çörəyinə bahiskar olurlar və onların biznesinə müdaxilə edib dolanışıqlarını əllərindən alırlar. Baxın, bu hakimiyyətin nümayəndələri xırçının da pomidor əkən, göyərtə əkən adamın da çörəyinə bahis olurlar. Ailəsini balaca bir tikanla dolandıran insanların da çörəklərini əllərindən alırlar böyük marketlər açmaqla. Azərbaycanda müxtəlif sektorların, metallurgiya sahəsinin, Azərbaycanda daş karxanalarının, digər
orta səviyyəli biznesin nümayəndələri, hamısı bu hakimiyyətin nümayəndələri tərəfindən sıxışdırılır. Bu yaxında mənə metallurgiyada baş verən hadisələrdən danışdılar. Sən demə Azərbaycan məmurlarının, yüksək məmurlarının birinin oğlu Azərbaycanda bütün metallurg çəxlərinin bağlanmasına, çəxlərinin əlindən alınmasına insanların səbəb olub. Gedirmiş qoçuları ilə çəxləri bağlayırmış, bu adamlar, iş adamları əksəriyyəti Azərbaycandan başını götürüb gediblər. Bunların bir qismi İranla sərhəddə Culfa ərazisində, azad iqtisadi zonada özlərinin bizneslərini, yatırımlarını həyata keçirlər İran büdcəsinə, İran dövlətinin büdcəsinə vergi ödəyirlər milyonlarla. Bir qismi isə Türkiyə və Ukraynaya köç eləyərək orada tikinti biznesinə və yaxud da yenə də öz bildikləri metallurgiya sahəsində məşğuldurlar. Və yaxud da ki, başqa bir məmurun yaxınlarının, hətta mən eşitdiyimə görə silahlı şəkildə gedib cəmaatın əlindən karxanalarının aldığını görürük. Bunlar apteklərə göz tikirlər. Bütün aptek şəbəkəsi bunların nəzarətindədir. Özləri dərman idxalçısı olduqları halda başqa bu sahədin mütəxəssislərini sıradan çıxarırlar. Məhsulu gətirib ölkənin daxilinə tam olaraq idxalata nəzarət etdiklərindən özlərinin gətirdikləri məhsulları 2 qat, 3 qat bahasına bazara salırlar və 10% ilə fəaliyyət göstərən aptek biznesində özləri 60, 70, 80%, 100% və əvvəldən gətirdiyim vergi orqanlarında göz yumması nəticəsində bu bazarların hakiminə çevrilirlər. Baxın, bunlar pomidor əkirlər, bunlar kartof əkirlər, bunlar soğan gətirirlər, bunların gözü doymur. Bunlar hamısı Azərbaycan orta statistik vətəndaşının dolanışının əlindən alınması bahasına başa gəlir. Bunların gözləri o qədər acdır ki, o qədər gözləri doymur ki, bunlar hamının gözünə, hamısının əbbəyinə göz dikiblər. Bunların ipi yerinə otuzdurulmayana qədər, bunlar yerlərini, bunlara göstərməyənə qədər, Azərbaycan xalqı bu siyasi proseslərdə, prosesə qoşulmayana qədər, bu Azərbaycana xilas və qurtuluş yoxdur. Qarabağın da azadlığı haqqında heç kəs düşünməsin. Bu hakimiyyət bizə Qarabağı azad eləməyəcək. Bu hakimiyyət ancaq öz kürsüsünün nətər qoruyum üzərində düşüncə sahib olacaq. Necə ki, bu illər ərzində sahib olur. Ona görə də bunların yanlış, aldadıcı, güya süni internet televiziyalar açması, güya bunların məmurlarının Facebook şəbəkəsində və yaxud başqa sosial şəbəkələrdə əhali ilə təmasa girməsi xulyaları yanlışdan başqa bir şey deyil. Bunlar Azərbaycan xalqını özlərindən saymırlar. Sual olunur, ay Azərbaycan xalqını idarə edən yeni Azərbaycan partiyasının rəhbərliyi, bu illər ərzində siz haradaydınız? Haradaydınız bu xalqla təmasa daxil olmurdunuz? Niyə bu sosial şəbəkələrdən istifadə etmək qərarı vermirdiniz? Niyə bu xalqa müraciət eləmək istəmirdiniz? Niyə bu xalqdan birbaşa təmasa girmək istəmirdiniz? Hə, İlham Əliyev gedib Şamaxıda cəmaatdan imza yığdıqdan sonra, məktub yığdıqdan sonra siz də başa düşmüşsünüz ki, hə, xalq nəzarəti əldən buraxır, siz xalq sizin nəzarətinizdən çıxır, ona görə də indi güya bu xalqa yaxın olmaq istəyirsiniz. Yalandır. Bütün əməlləriniz kimi yalan danışırsınız. Sizin bu xalqla təmasınız, ipiniz, əlaqəniz, rabitəniz, kommunikasiyanız çoxdan kəsilib. Siz yerin reallıqlarından qopmusunuz, bu Azərbaycan xalqının güzarlarından bir xəbərsiz. Ona görə Azərbaycan xalqı və dövləti bu vəziyyətə gətirilib çıxarılıb. Mən dəyərli millətimin nümayəndələrinə müraciət edirəm. Bunların aldadıcı təşəbbüslərinə inanmayın. Bunlar yalancıdırlar, bunlar korrupsiyonerdirlər, bunlar Azərbaycan dövlətini sevməyənlərdir, bunlar Azərbaycan dövlətini çıxışımın əvvəlində dediyim hala salan insanlardır. Bunların islah olunması inanmıram. İslah olunması mümkün olmayan məsələdir. Çünki insan necədirsə, 40-dan sonra insan dəyişmir. Bunlar Azərbaycanın 26 illik işğalına göz yuman hakimiyyətlər. Bunlar Azərbaycan xalqının güzaranını işğal eləmiş, dolanışığını işğal eləmiş, biznesini əlindən alan, çörəyini əlindən alan, Allahla rabitəsini kəsməyə cəhd göstərən bir qrup insandır. Azərbaycan xalqının istismarçı qüvvəsidir və bunları hakimiyyətdən yola salmaq biz Azərbaycan xalqının bir saylı vəzifəsidir. Bunun üçün isə biz özümüz üçün qurulan tuzaqlardan, tələlərdən qurtulmağa bacarmalıyıq. Bu sosial şəbəkələr haqqında qəbul olunmuş qərar yeni, aldadıcı, yanlış və bu xalqın növbəti dəfə aldadılmasına xidmət edən bir layihədir, projedir. Bu projeyə inanmayın. Bu proje ona görədir ki, bunların deputatları bizi ilə debatlara gəlməkdən imtina edirlər. Bunlar bilirlər ki, həmin debatlarda o debatlara baxan, o debatlara dəstək verən, o debatları paylaşan, onlara şərh yazan Azərbaycan vətəndaşları bunları sevmir. Çünki bunlar torpağı Erməniyə bəxş eləmiş,
pulu xaricilərə yaşatdıran, Azərbaycan küçələrini ərəblərə təslim eləmiş hakimiyyətlər. Bunlar dəyişməzlər, bunların dəyişmək niyyətləri yoxdur. Ona görə də mən sizi siyasi mübarizəyə səsləyirəm. Bu mübarizəmiz bizim qanun çərçivəsində olmalıdır, etika çərçivəsində olmalıdır, Azərbaycan maraqlarına xidmət etməlidir və Azərbaycan maraqları tələb edir ki, Azərbaycanda bütün sferalarda rəqabətli şərait yaratsın. Bizim müxalifət nümayəndələrinin, mənim özüm haqqında onu demək istəyirəm ki, özümüzün müstəsnalığı haqqında heç bir təkəbbürlü qənaətimiz mövcud deyil. Biz sadəcə olaraq deyirik ki, buyursunlar gəlsinlər rəqabətli şəraitdə, mənim səsləndiyim faktlara münasibət ifadə eləsinlər, mənim dediklərimin düz olub olmadığını desinlər, mənim dediklərim faktdır və bu Azərbaycan dövlətinin varidatı, xalqa məxsus olan pullar illər uzunluğundur ki, dağıdılır bu hakimiyyət nümayəndələri tərəfindən, cəzasız şəraitdə dağıdılır, torpaqlar Erməniyə təslim edilib və alınması üçün heç bir hərəkət edilmir və mən Azərbaycan hakimiyyətini normal ölkədə seçkiləri keçirməyə çağırıram, ölkədə normal siyasi fəaliyyətin təşkilində çağırıram, Azərbaycanda sərbəst toplaşma azadlığının təmin olunmasına çağırıram, siyasi qüvvələr arasında bərabərliyin təmin edilməsinə çağırıram, ölkədə seçki komissiyalarının hakimiyyətin nəzarətindən çıxarılmasına çağırıram və əlimizdə olan o süni, oğurlanmış pullardan, müxtəlif televiziyalar açmaqla, sosial şəbəkələr adamlarınızı qovmaqla, onların altında like atdırmaqla ölkənin ki vəziyyəti saxlaya bilməsiniz. Sizin bu ölkəni idarə etdiyiniz qara qutu əlimizdən çoxdan çıxıb, nəzarətimizdən çıxıb və Azərbaycanda mövcud olan sosial şəbəkələr, internet şəbəkəsi, ağıllı telefonlar sizin hakimiyyətinizə son verəcək. Ona çox qalmayıb. Mən sizə əmin eləyirəm ki, bu dəyişikliyin, bu hakimiyyət dəyişikliyin zamanına çox qalmayıb. Mənim sizdən təvəqqim ondan ibarətdir ki, bu dəyişikliyin qansız qadasız, qanun çərçivəsində legitim yollarla həyata keçirilməsi vaxtı çoxdan yetişib, ona görə də hakimiyyəti təhvil verməyə hazırlaşın və bu hakimiyyətin təhvil verilməsi üçün də Azərbaycanda qanunvericilik, hətta bu mürtəcə qanunvericilik də sizə müəyyən imkanlar tanıyır. Mən əmin edirəm ki, Azərbaycan xalqının qəlbi yumşaqdır, yuxadır və sizin bu illər ərzində onlara qarşı törətdiyimiz qəddarlıqlar, bir sıralarda cinayətlər bu millətim tərəfindən bağışlanılacaq. Yetər ki, bizim dövlətimizə dəyməyin, bizim milli maraqlarımızı düşmən əsarətinə salmayın. Təşəkkür edirəm tamaşaçılarımıza, minnətdaram kanalın üçün yaratdığı şəraitə görə.